Azərbaycanda kommunist rejimi 1920-ci il 28 aprel, 1991-ci il 18 oktyabr. İkinci hissə. Qeyd etmək lazımdır ki, bolşeviklər bütün İslam şərqinin Sovet Rusiyasının təsir dairəsinə salınmaq üçün hər cür demokratiyaya əl atırdılar. Onlar bəyan edirdilər ki, güya Azərbaycan şərqin qapısını çəkilən Sovet Sosialist Respublikasını çevirəcəklər. Lakin bolşeviklərin Azərbaycanda yetirdikləri siyasətin mahiyyətini tezliklə başa düşən şərq ölkələri Sovet Rusiyasının hiyləsinə uymadılar. Odur ki, çox çəkmədən Azərbaycanın formal müstəqilliyi son qoyuldu. Azərbaycan, Gürcüstan və Ermənistan vahid Qafqaziya Sovet Federativ Sosialist Respublikasının tərkibinə birləşdirildi. Bununla ZSFSR-nin güclü erməni rəhbəri zəngin tərbiyə zərvətləri malik olan və öz inkişaf səviyyəsinə görə daha irəlidə olan Azərbaycanın iqtisadi potensialını Gürcüstanın və Ermənistanın inkişafına yönəltmək üçün əlverişli imkan qazandılar. Beləliklə, Cənubi Qafqazda Azərbaycan xalqına qarşı milli və dini ayrıseçki siyasəti bir növ qanunlaşdırıldı. 1922-ci il dekabrın 30-da Azərbaycanın ZSFSR tərkibində SSR-yə daxil olması ilə ölkənin formal müstəqilliyinə tamamilə son qoyuldu. Azərbaycan sərvətlərinin daha geniş miqyasda talan olmasına başlandı. 20-30-cu illərdə milli müstəmləkəçilik siyasət daha da gücləndirildi və amansızlaşdırıldı. Yəni, sosialist iqtisadiyyatın yaradılması prosesində xüsusilə bir tərəfli sənayeləşdirmə və zorakı kolektivləşdirmə nəticəsində Azərbaycan iqtisadiyyatı tamamilə mərkəzin asılı salındı. Mərkəzdən yenidən iqtisadi siyasət mahiyyətcə Azərbaycanın iqtisadi müstəqilliyini tamamilə aradan qaldırmasına yönəlmişdi. Bu siyasətin əsas məqsədi ölkənin xama mənbəyinə və yardımcı istehsal diyarına çevrilməsindən ibarət idi. Xalqın milli mənəvi dəyərlərinə də hücumlar artdı. Süni maneələrə milli kadrların yetişdirməsinə qarşı alınır. Kənardan Azərbaycana Rus, erməni, yahudi və qeyri-millilərdən olan əhalinin axını hər cür şərait yaradılır. Onlar müvafiq işlər və Bakı şəhərinin ən yaxşı yerlərində mənzilə təmin olunurdular. Açıq-aşkar ruslaşdırma və erməniləşdirmə siyasəti yerləşdirilirdi. Bu siyasət ölkənin paytaxtlarında meynəmilər şəhər kimi təbliğ olunan Bakıda daha sürətli gedirdi. Rus dili Azərbaycan dilini sıxışdırılmış, dövlət dilinə çevrilmişdi. Bəs olunan dövrdə Azərbaycan arasında qonşulara paylanması siyasəti məqsədyönlü sürətlə davam etdirilirdi. Bu dövrdə 1923-cü il iyunun 7-sində Stalinə arxalanan Orskenitsiya və Kirovun təzyiqi ilə Azərbaycan MİK-in Azərbaycan SSR tərkibində Dağlıq Qarabağ Muxtar vilayətinin yaradıldığını elan etdi. Nəhayət 1923-cü il iyunun 27-sində RKP-nin Cənubi Qafqaz Ölkə Komitəsinin plenumu Dağlıq Qarabağ barədə RKP Qafqaz bürosunun 5 iyun 1920-ci tarixli qərarını təsdiq etdi. Bununla ermənilər və onların Moskvadakı himayəçilər Azərbaycan qarşı gələcəkdə yeni ərazi iddiası irəli sürmək üçün zəmin hazırladılar. Lakin vaxtilə Türkiyənin fəal köməyi sayəsində hüquqi situasiya Azərbaycan xeyrinə həll olunmuş, Naxçıvanla əlaqədar ermənilərin hilələri baş tutmadı. 1924-cü fevralın 9-da Azərbaycan tərkibində Naxçıvan MSSR yaradıldı. Bununla belə bolşeviklər Azərbaycan torpaqları hesabına Ermənistan SSR arasını genişlətdirmək siyasətini davam etdirdilər və 1929-cu ildə Zəngilan rayonunun 3 kəndini Ermənistana verdilər. Elə bu dövrdə Qanıq Alazan çayının sağ sahilindəki Azərbaycan torpaqlarını güclülərə ələ keçirdilər. 20-ci illərin sonunda başlayaraq həyata keçirilən zorakı kollektivləşdirmə, xalqın bütün əmlakının zorla əlindən alınması, qolçomaqların bir sinif kimi ləğv etmək siyasəti xalqın səbrini sonunda çatdırdı. Ölkənin yenidən müqavimət hərəkatı büyüdü. Şəki, Zaqatala, Naxçıvan, Xızı, Şəbükir, Cəbrayıl və başqa yerlərdə yeni üsyanlar baş verdi. Çünki KKB və NKVD-nin mərkəzdəki və yerlərdəki strukturları da faktiki olaraq ermənilərin əlində idi. 1930-cu ildə Şəmkinin baş Göynü kəndində xüsusilə qüvvətli üsyan baş verdi. Öz kəndlərindən Sovet hakimiyyətini devirən Göynüklülər Şəkiyə hücum etdilər. Şəhər əhalisi ayağa qalxdı və üsyançılara qoşuldu. Şəkidə hakimiyyət üsyançıları əlinə keçdi. Qonşu Zərcik kəndi də üsyana qalxdı və Zərciklilər özlərini Şəmkinin hökmünə yetirdilər. Şəkiyə Sovet hakimiyyəti devrildi. Şəhərə qırmızı ordu hissələri yeridildi. Üsyançılar şiddətli müqavimətə baxmayaraq yeni qüvvələrə möhkəmləndirilən nizami ordu hissələri Şəkini ələ keçirdi. Şəki əhalisi günlərlə kütləvi sürətlə güllələndi. CK-ya soxulmuş ermənilər bu qanlı qırğında fəal rol oynaydılar. Göynük üsyançılarına xüsusilə ağır divan tutuldu. Onlar hər biri istintaq və mühakimə aparılmadan əhalinin gözləri qarşısında güllələndi və
öz əlləri ilə qazdırılmış quyuları doldurdular. Bununla ermənilər 1918-ci ildə Şəki arasında daşnaqlara əl-qol açmağa imkan verməmiş göynüklərdən qisas aldılar. Sonralar bu kütləvi məzarlar və üsyan başçılarından biri olan Türk Əhmədin qəbri müqəddəs ziyarət yerlərinə çevrildi. Müqavimət hərəkatı və milli oyanışın yenidən qüvvətləndiyi görən Bolşevik rejimi 30-cu illərdə Azərbaycanda daha dəhşətli repressiyalar həyata keçirdi. Azərbaycan rəhbərliyinə yuva salmış və kommunist qiyafəsinə girilmiş Sumbatov, Qriqoryan, Markaryan, Maryan və başqalarından ibarət olan erməni daşnaq quldurları faktiki olaraq Azərbaycanlardan, daha doğrusu Azərbaycan türklərindən təmizləməyə başladılar. Həmin rəhbər erməni qrupunu başçılıq etdiyi kütləvi təmizləmə əməliyyatının əsas icraçıları da ermənilərin özləri idi. Hətta Azərbaycan rayonlarının yarısından çoxunda az qal üstəki hissəsində NKVD-nin yerli störtlarını ermənilər başçılıq edirdilər. Bu baxımdan Bolşeviklər Rusiyanın tarixi ənənəsini davam etdirir, Azərbaycanlıları yenə erməniləri əlində qıldırırdılar. Lakin yeni şəraitdə yeni taktika ilə. Qondarma cinayət işləri, məhkəmələr, xalq düşmənləri ifşa etmək pərdəsi altında keçirilən axtarışlar və cəza tədbirləri nəticəsində 10 minlərlə vətən övladı güllələndi və sürgün olundu. Təkcə 1937-ci ildə 29 min adam repressiyaya uğradı. Hamısı da ən layiqli vətən övladları. Bu dövrdə Azərbaycan xalqı özünü Hüseyn Cavid, Mikayıl Müşfiq, Əhməd Cavad, Salman Mümtaz, Əli Nəzmi, Tağı Şahbazi və başqaları kimi onlarla mütəfəkkirlərin nadir ziyalarını itirdi. Xalqın zəka potensialı və ən qeyrətli şəxsiyyətləri məhv edildi. Bu dəhşətli zərbədən sonra Azərbaycan xalqı 10 illərlə özünə gələ bilmədi. Bakıda rəhbərliyi ələ keçirmiş erməni daşnaq qrupu ilə Ermənistanın Badə rəhbərliyi əlbir hərəkət edirdi. Vaxtilə Şamyanlı Andronikinin etdiyi kimi Stalinə və Beriyaya arxalanaraq Azərbaycanlı istədiyini edən erməni daşnaq qrupunun fitvası ilə bu dövrdə Şimali Azərbaycanın xüsusilə Bakıda yaşayan minlərlə Cənubi Azərbaycanlı soydaşımız zorla İrana qaytarıldı. 30-cu illərdə bütövlüklə Azərbaycanın xalqına qarşı repressiya aparılırdı. Həmin dövrdə ermənilər Qərbi Azərbaycanda da Azərbaycanlılara qarşı kütləvi təqiblər həyata keçirirdilər. Bu zaman 10 minlərlə Azərbaycanlı Qərbi Azərbaycandan öz əzəli ata-baba yurtlarından qovulurdu. Bu hiləgərcəsinə düşünülmüş düşmənçilik addımı nəticəsində vaxtilə qəsbkarlığa gələn və şahlıq rejimindən təqiblənmən canını qurtarıb Şimali Azərbaycanda sığınacaq tapan həmin soydaşlarımız İranda şahlıq rejiminin yeni təqibləmizə məruz qaldılar. Beləliklə, əvvəlki tarix dövrlərdə olduğu kimi Rusiya müstəmləkəçiləri, ermənilər və İran irticası Azərbaycan xalqına qarşı əlbir hərəkət edirlər. Məqsəd Azərbaycanlılarsız Şimali Azərbaycan yaratmaq, sonra da onun ərazisini RSFSR-ə qatmaqdan ibarət edir. Əlbəttə, daşnaqları və gürcü millətlərində müəyyən pay vermək şərti ilə. 1937-1938-ci illərin repressiyaları Azərbaycan elminə və mədəniyyətinə böyük zərbələr vurdu. Repressiya illərində 50 mindən artıq adam güllələnmiş, 100 mindən çox insan Sibir və Qazaxıstana sürgün edilmişdi. Hüseyn Cavid, Mikayıl Müşfiq, Tağı Şahbazi və Salman Mümtaz kimi böyük şəxsiyyətlər məhv edilmişdi. Heydər Əliyev. Formaca milli, məzmunca sosialist mədəniyyət yaratmaq pərdəsi altında xalqın milli mənəvi varlığını müəyyən edən hər nə varsa hamısı məhv edilirdi. 1939-cu ildə Kiril əlifbasının keçidlə Azərbaycan xalqına daha ağır zərbə vuruldu. Əski əlifbanın ləğvindən sonra yenicə Latin qrafikasına alışmaqda olan xalqın bu dəfə yeni bir əlifbaya keçməyə məcbur edilməsi onun tarixi keçmişini əks etdirən milli mənəvi sərvətlər xəzinəsindən süni sürətdə ayrı salınması demək idi. Bu eyni zamanda Azərbaycan və digər türk İslam xalqlarına qarşı yeridilən ayrıseçkilik siyasətdən daha bir dəhşətli təzahür idi. Yeri gəlmişkən, bu zaman Azərbaycan qonşuluqda yaşayan xristian xalqlarının əlifbasına toxunmadı. Kütləvi qırğınlar, sürgünlərlə yanaşı xalqın milli mənəvi dəyərləri də məhv edilirdi. Pan-türkizm, pan-islamizm damğaları ilə xalq öz kökündən milli mənəvi dəyərlərindən məhrum edilirdi. Ölkənin hər yerində keçmişin qalıqları elan olmuş milli mənəvi dəyərlərə qarşı hətta tar və kamanc əleyhinə mədəni yürüşünə keçirilir, dinə qarşı mübarizə məqsədi ilə Allahsızlar cəmiyyətinə fəaliyyət göstərilirdi. 20-30-cu illər repressiyaları dövründə Azərbaycanın minlərlə ən layiqli dövlətlərin canlarının şəqabi zindanlarına düşməkdən qurtarıb müxtəlif xarici ölkələrə siyasi mühacirətə getməyə məcbur oldular.
Onların böyük əsəriyyəti bolşevik daşnaq zindanı çevrilmiş, doğma Azərbaycan müstəqilini bərpa etmək üçün mübarizə aparırdı. Məhəmməd Əmin Əsusalilərin başçılıq etdiyi Azərbaycan Milli Mərkəzi siyasi mühacirlərin mübarizəsinə vahid axın halında birləşdirilməsinə mühüm rol oynayırdı. Lakin nə bolşeviklər, nə də onların Cənubi Qafqaz siyasətini həyata keçirən erməni gürcü millətçiləri nə qədər amansız repressiya tədbirlərinə əl atsalar da, nə qədər qanlı qırğınlar törətsələr də, qədim və zəngin dövlətçi ənənəli malik olan Azərbaycan xalqının milli mənəvi varlığını məhv etmək iqtidarında deyildilər. İstiqlal ideyaları idarə olunmaq deyil, iddia etmək əzmi Azərbaycan xalqının ruhundan yaşayırdı. Azərbaycan xalqı əvvəlki tarixi dövrlərdə də dəfələrlə bu cür ağır sınaqlardan, hətta bundan da qanlı burğanlardan çıxmışdı. Cavidləri, müşfiqləri, Əhməd Cavadları yetirən xalq yaşayırdı. O, öz sözünü deyənə deyəcəkdi. Bakı nefti SSR-nin böyük vətən mübarizəsindən qalib gəlməsinə həlledici rol oynadı. Mikoyan başda olmaqla Kremldə yuva salmış erməni daşnaq qrupunun müharibə illərində bütün Azərbaycanlıları öz doğma yurdlarından sürgün etmək planları baş tutmadı. İkinci Dünya müharibəsi Azərbaycan xalqının ən ağır sınaqlarından qələbə ilə çıxmağa qadir olan qəhrəman bir xalq olduğunu bir daha sübut etdi. 20-30-cu illər repressiyalarına əzilmiş xalqın özünə inam hissi yenidə gücləndi. Ağır Sovet rejimi kommunist diktaturasının 20-30-cu illərdə həyata keçirdiyi təqiblər dövründə Azərbaycan xalqının qurub yaratma dünyasının yaradıcılıq istedadını boğa bilmədi. Çox keçmədən Azərbaycan xalqı sosializm quruculuğundan öz sıralarına çıxdı. SSR kimi çox geniş ərazili bir dövləti yanacaq təmin edən Azərbaycanın neft sənayesində yeni yüksəliş baş verdi. Bakı SSR-nin neft akademiyasına çevrildi. Çoxlu sayda yeni sənaye müəssisələri, elektrik stansiyaları da işə düşdü. Yollar, kanallar çəkildi, körpülər salındı. Sənaye, kənd təsərrüfatı mədəniyyətinin bir çox sahələri sürətlə inkişaf etdi. Kütləvi savadsızlıq ləğv olundu. Müxtəlif pillədə olan təhsil müəssisələri, elmi tədqiqat mərkəzləri, səhiyyə, sağlamlıq və mədəni maarif ocaqlarının geniş şəbəkəsi yaradıldı. İkinci Dünya müharibəsi ərəfəsində Azərbaycanda 16 ali məktəb, 18 teatr fəaliyyət göstərirdi. 1938-ci ildə SSR elmlər mədəniyyətdə də oynayış başlandı. İkinci Dünya müharibəsi illərində Azərbaycan xalq faşizmə qarşı döyüş meydanlarında arxa cəbhədə, həmçinin Avropanın müxtəlif ölkələrində də antifaşist hərəkatında misilsiz qəhrəmanlıqlar göstərdi. Həmin dövrdə Azərbaycandan hərbi səfərbərliyə alınmış 600 mindən çox adamdan 170 mindən çox orden medallar təltif olundu. 130 nəfəri isə Sovet İttifaq qəhrəman adına layiq görüldü. Müharibə dövründə Azərbaycanda akademik Yusif Məmmədəliyev rəhbərliyi hazırlanmış yeni texnologiya əsasında yüksək oktanlı aviasiya benzininin istehsalına başlandı. İkinci Dünya müharibəsi başa çatdıqdan sonra da Şimali Cənublu Azərbaycan xalqına qarşı repressiyalar davam etdirilirdi. Azərbaycan cənubunda yaradılmış milli hökumət 1945-ci il 12 dekabr, 1946-cı il 14 iyun İrandan mürtəca şahlıq rejimi tərəfindən devrildi. On minlərlə azadlıq mücahidi qan içində boğuldu. Azərbaycan milli hökumətini həyata keçirdiyi bütün demokratik dəyişikliklər aradan qaldırıldı. Müharibədən sonraki ilk 5 illiklərdə sənaye və kənd təsərrüfatının müxtəlif sahələrində mühüm irəliləyişlər baş verdi. Mədəniyyətin inkişafına yeni addımlar atıldı. Bakı nefti SSR iqtisadiyyatının bərpası və inkişafına mühüm rol oynadı. Azərbaycan mütəxəssislərinin əməyi sayəsində Tataristan, Başqırdistan, Tümen və başqa yerlərdə yeni neft yatıqları kəşf olundu və istismara verildi. Azərbaycan xalqının nümayəndələri Sovet İttifaqının başqa yerlərində də iqtisadiyyatın bərpası və inkişafın fəal iştirak edirdilər. 1948-1953-cü illərdə Azərbaycanlıların öz ulu vətənləri olan Qərbi Azərbaycandan Ermənistan SSR adlanan ərazidən kütləvi sürətlə sürgün olunmasının yeni mərhələsi başlandı. Erməni millətçiləri Kremldə hökmranlıq edən Stalin, Beriya, Mikoyan güruhunun xeyir duasından ruhlanaraq Azərbaycan xalqının növbəti dəvət divan tutuldu. Ermənilər Qərbi Azərbaycan torpaqlarında da daha da möhkəmləndirdilər. Onların barəsində sağ üstünlük təmin olundu.